tempo artır, qayba, tempo işdirik qapıla. Tempo artır, sürətə. Noruz uzun zərbələrlə əsas. Əllərlə uzun zərbə. Rab sürət artır. Qayba, tempo işdirik, tempo. Sürət artır, İmam Əli. Əllər səhətdən. Asif, əllər vura vura ayaqlar. Stop. Orxan, sürət eşdə olur. Ayaqlarınla da Orxan, ayaqlarınla da. Sürət artır, qayba. Pastaq deli elə. Para, çapın sürət. Əllərlə əsas düz zərbələr. Quruzla işləyəndə əsas əllərlə düz zərbələr. Zərbəni belə vur günə. Yumanes, qarasını o işlə. Stop! Əlas, ayaqlarım az. Əllərlə əsas düz zərbələr vur, çalar. Quruzlu olanlar düz zərbələr işləsin əllərlə. Açsın düz zərbələri. Çapın sıx, sıx. Tempo artır, tempi. Stop. Güz zərbələr, yuxarı qaldır, əlləri yuxarı. Başı salma, Novruz. Ayaqlarını alın, əllərini vura vura ayaqlarını vurmalıdır. Rab, sürət zəifdir, Rab. Nizami, sayın çoxalt Nizami. Düz zərbələr, asif. Sürət artır. Stop. Stop!